Qadının yomladı, təcək işləri yomluyor. Görmək alın. İndi o aşağını zarf edəyənmədə verməzlər də. O zaman bulan sahibi köçəkdir. Yollar verməyəm, köçəkdir. Dəsək, bulan da köçəkdir. Köçəkdir, köçəkdir. Əmərdən o dağda o bulan bağlamı, çomur almaq. O yan tərəfdir. Öldüm, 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 öldüm. Ha, o da o kuruyor. Gələ, ələni əkmələn, hə, ələ. Xeyrdə gələ, maşın yox, taraqdan əkmələn. Film götürəmə, səndən aparam, qızıma görsələm. Bətər sən qiyafəm, mənim ağıma bənzir, onu xatır. Bir əxərə, aparacaq Amerikanı, əks bu filmi. Sən öyün avar olsun, bətər möylüqdür. Bətər. Bu cür dəyər, bu cür hə. O cür dəyər, buranın möylüqü fərdir. Ha, sen işin gör. Anahtır. Acayip. Geldik gene gördük familyaları. 5-6 milyon lazım. Ne var be? 5-6 milyon. Ha. Buraya ne geldi? Birbirimizi gördük hele doğrudan. O cürdü be abi. Birisi anasına çaz oldu. O cürdü be abi. Baba maaşında da minibus var, taşçı var. Yani bu da maaşı var. Ne vaxt gelir maaşın, ne vaxt gelir? Söp gelir. Her boğa var. Her boğa vardı, aha. Taşçı var, maaşı var. Ama hiç bir kilometre gelecek bura. Ama ben şu dostumu sütü arıkırdı. Anası bir duşanı bir yere falan düzeyen atırdı. Sürdü bura. Ara gecede. Bizi kara çatar. Heç bilmirdik, gedirdik, rica edersin. Açın bura bak. Görsek görürüm. Ha, o beter, onu görsek görürüm. Onu bura görsek görürüm, o beter, ha, o beter. Ay sağ ol, ha. Film tutura mahram kızıma ek görsen bunları. Ha, o beter yemeli bir şeydi. Allah'ın ağrımasın. Bu merakadır ya, o merakadır. Bu merakadır. Bu da kala.